bax, görə mənim bunun var. Gəl gəl. Nədir? Bax burada danışırıq. Bax burada qeyd edirəm. Danışaq ki, mənim evimdə unum yox. Yağım yox, şorum yox. Pendirim yox. Hamı yer özüsün. 3 dənə də kişiyəm, bir yerdə də işləmirəm. Sən sağ ol. Siz Füzulidən məzuni köçkünsünüz. Mən burada yaşayıram, bu qəsəbədə pulum da yoxdur. Bütün cəmaat da gəlsin desin. Heç yanda da işləmirəm. Mən nağar müraciət eləmisən əsas. Hamıya da deyirəm iş qozuna qoyan yox. Kim deyir? Kim deyir? Alın məli. O birisi deyir. Bu bir. Mən açıq danışıram. Mən qorxu yox deyim, mən də düz danışıram. Niyə yalan danışmalıyım? Füzulidən icra hökumətinə başçı müraciət eləmisən əlzənə. Eləmkən vermir. Nədir? Nədir? Yer yoxdur, iş yoxdur, gözlə. Azından öl. Gəl gələ evimə bax, unum yoxdur. Mən bəli. Harda qalırsan? Deyə burada. Uzaqdır? Yox. Gəl gedir. Gəl gəl. Gəl bəli. Gəl bəli. Gəl. Gəl. Gəl, gəl çək.